Ziyallar Mərkəzinin idarə heyəti qərar verib ki, ermənilərin Tovuz rayonunda şəhid etdiyi xalqımızın qəhrəman və nümunəvi oğlu Polad Həşimovun əbədi yaşarlığı naminə General Mayor Polad Həşimovun xatirəsinə həsr edilmiş ən yaxşı şeir, məqalə, esse və hekayə müsabiqəsi start verilsin. Mir TV, Ağ TV istinadla xəbər verir ki, 18 oktyabr Azərbaycan Respublikasının Milli Müstəqillik günündə qaliblərin elan olunacağı qeyd edilir. Odur ki, yazarlar, şairlər, jurnalistlər öz qələmlərini sınayaraq mərhum generala həsr edilmiş yazılarını qeyd edilən ünvana yollaya bilərlər. Tanınmış şair, yazar, pedagog və elm adamlarının ibarət mütəxəssislər, qrup münsiblər heyəti olaraq yazıları incələyərək yerləri müəyyən edəcəklər. Qaliblərə Ziyalılar Mərkəzinin diplomu, fəxri fərmanı təqdim edilərək kitab hədiyə olunacaq. 18 oktyabrda qaliblərin elan olunması nəzərdə tutulduğundan 1 oktyabrə qədər yazıların ünvana göndərilməsi xahiş olunur.